Hörmətli izləyicilərim, xoş gördük sizi yeni bir gündə, yeni bir möhtəşəm mənzildən sizi salamlayıram. Gördüyünüz kimi elə bir mənzildəyəm ki, yəni burada yaşasam, buradan çıxmaq istəməzsəm. 1000 kvadrat şəhərin mərkəzində təzə, yaşanmamış, bahalı təmir brend əşyalı dubleks bir mənzildən sizi salamlayıram. Mən sizə mənzili göstərə-göstərə informasiya verəcəm. Diqqət, naxıra kimi çayınıza limonu qatın, qarışdırın və baxın. Bu mənzili alma haqqında düşünün. Bu mənzilə təklif olunan qiymət real, gerçek qiymətdən çox fərqli qiymətdir. Yəni qoyulan xərc bir başqadır, satılan qiymət bambaşqadır. Diqqət, naxıra kimi baxın videoya, mən sizə hamısını izah edəcəm. Mənzilin giriş hissəsindən mən sizə zalı göstərdim. Sonra da digər otaqları tanış edeyim sizlə. Buyurun, gəlin. Sözün tutaran yeri hörmətli izləyicilərim. 16-cı mərtəbə və 17-ci mərtəbə bu mənzil. Lift qalxır bloka, blok demək belə günah olar. Gəlin baxın, görün blok necə blok. Belə blok görmüşdünüz. İdman otağı düzəldib blokda evin sahibi. 2 dənə lift qalxır. Trenajor, plazma televizor, divan, özünüz üçün istirahət elə. Yoruldun idmandan, ondan sonra gir evə. Girən kimi solda paltar şkafıdır, olmazın olmazı. Burada banyosudur, hamam otağıdır. Sonra bu gördüyümüz mühtəşəm zal. Bir dənə zalın gözəliyinə, dizaynına baxın, dəyər izləyəcəm. Gecəniz xeyrə qalsın. Avtomatik özü açır, özü bağlanır. Gələn kimi sağ tərəfdə olan yataq otaqları sizə göstərdim. Bu otaq oğlan uşağı üçün otaqdır. Gəlin bu otaqla tanış edeyim mən sizi. Gələn kimi sağda paltar şkafıdır. Yer parakətdir. Bunların hər biri, dəyərli izləyicilərim, adlarına kimi, pasportlarına kimi sizə deyəcəm. Türkiyədən gəlib, İtaliyadan gəlib, mobilyası hamısı xaricdən gəlib. Yəni, yerli istehsal bir dənə bizdə, burada bizim ustalar işləyirlər. Qalan hər bir şey xaricdən gəlmədi. Burada bir-iki dənə dəxilsiz əşya var. Komod filan qırmızı, o başqa bir evindir, yəni burada dəxil yoxdur. O götürüləcək, amma qalan bu ev üçün dizayn olan hər bir mobilya bu evin içində qalacaq. Yəni evdən heç bir dənə rajok da götürməyəcək sahibi satarkən. Bütün pərdə sistemi hamısı idarə olunandır. Qurtla, əşyalar filan. Yəni dəhşət izin də bir sözlə. Bunun içində hamam otağını sizə göstərdim. Uşaq otağının içində. Təmiz mərmərdir. Kurçatılara baxın, işıq söhbətlər. Ev böyüdü 1000 kvadratdır. Biraz tez sizə hamısını çalışım göstərdim. Əzizlərcilər, tam oxa biləsiniz. Biraz tələsik edək. Bütün otaqlar kamera ilə müşahidə olunur. Xaricdə oturursan, öz mənzilə baxırsan onlayn. Növbəti bir yataq otağına keçək. Bu yataq otağının da aboyları, pol hissəsi rəngləri fikirəcə o ağ idi, bu qara rənglərdir. Amma firma olaraq, material olaraq eynidir parakətin.
ən lüks növüdür. Burada olan əşyalar da hamısı qalır mənzilin içində, təmirdə də söz yoxdur. Lüksuların hamısı İtaliyadan gəlib. Mən adlarını yazmışam, sonda mən sizə açıb hamısı bir-bir oxuyacağam, dəyərli izləyicilər. Gəlin bura, hamamına baxaq. Dəhşət bir hamam. Hamamın təmiri, dizaynı, interiyeri sözü adamı udqunur boğazında qalır. Burada nə var? Burada nə var? Bax. 2021-in Galenwagen-i var burada dəyərli izləyicilər. Buna baxın bir dənə. Bu bilirsiniz necə dəhşət bir şeydir? Yəni bu mən bundan görmüşdüm başqa bir dənə evdə. Gir bunun içində çıxma da bunun içində. Elə bir hücudu da var belə, effekt verir. Burada duş havayı var. Yuxarıdan duşu gələr, burada əyləşirsən, istirahat edirsən. Keçək. Bir dəm keçmək istəmirsiniz, mən də keçmək istəmirəm, amma keçmək lazımdır. Digər otaqları mən sizə göstərdim. Xanımlar, yaxın əyləşir. Sizə bir mətbəx göstərirəm, dəhşət bir mətbəxdir. Gəl. Unitazda da mat qap qaralı ya. Burada nə var? Burada yataq otağının əsas xanımlara aid bir güşədir. Qardrobunu və zirək əşyalarını qoyulması üçün olan mebel dəsti. Hamısı təptəzədir, görürsünüz. Ölçünü götürüblər, Türkiyədə mebeli yığıblar, kargo ilə göndərib, burada həmən o Türk ustalar sonraq geliyiblər bu mebeli. Keçirək o bütün otaqlara. Oğlan uşaq otağını sizə görsətdim, indi də qız. Uşaq otağını sizə göstərdim. Allah bütün bağlarınızı saxlasın. Bu ev alanda artıq bir şey ehtiyac yoxdur. Hər şey düşünülüb, daşınılıb və dizayn möhtəşəmdir. Pəmbə rəngində dizayn veriblər mənzilə. Burada divanı uşaq üçün, şkafları, dekor. Prinsessanın otağı. Bu da hamamı, şirin bir balaca qızın hamamı. Keçək, karvalolu hazır edin. Keçirik mətbəxə. Buyurun. Girən kimi mətbəxə, əziz xanımlar, bir dənə şkaf. Bu sizin qab-qacaq yeriniz. Yaxın gəlin. Bu sizin oturma stolunuz. Bu sizin xaldəliyimiz. Bu sizin xaldəliyimiz. Dediyim kimi şkaflar. Gizli şkaflar. Lüstur. Pərdələr pultla qalxır düşür. Burada elektronikası var. Yenə burada şkaflar var. Mətbəx, mən çox mətbəx görmüşəm, mətbəx isə dəhşətdir. Burada isə hazır olunan yeməkləri əyləşib o teyanları dadmaq yeridir. Əyləşirsiniz burada, televizora baxa-baxa, özümüz üçün
ağıllı ev sistemidir. Havalandırması mərkəzidir, splitlərə baxın zəhmət olmasa. Açıldı pəncərə, mənzərə şəhər. İlgisən burada qəşək buğlama. Yanlara sarımsaq atıqla məsələn. Şəhərə baxa-baxa. Birbaşa dənizə baxırsan. Bundan təhvə romantika yoxdur da. Yəni bura, bu ev alanda elə bir qonağımız gələ bilməz ki, hansı cür imkan sahib olur olsun, bu evə gəlsə sizin qonağımız, dostunuz deyəcək ki, sahibinə ki, sən yaşayırsan, halal. Bu dəhşət bir şeydir. Axşam görüntüsü də çox super görsənir. Bu hissələrin hamısı da çıxıb piyada gəzirsən, elə bir ki, bulvardasan. Gəlin, çıxıb baxaq. Çox küləkli bir havadır. Mən danışmayacağım küləyin səsindən. Sadəcə bir dənə çıxım. Opş aviyonu baxın. Bir çox havadır səsləyə bura düşür. Küçələr İtalyanlar. Səs keçirməsinə görə İtalyanı nəsizləmişəm. Yəni burada yerli sersaf plastiklərdən deyil. Dəyər izləyicilər, bunu tərif üçün demir. Yəni olduğunu deyir. Alsaz da deyir sağ olun, almasaz da sağ olun. Keçək ikinci mərtəbəyə. Mən sizə ikinci mərtəbəni göstərdim. Geri gəlmişkən yer, bütün gördüyünüz o granit hissələr ki, hamısı istifə oldu evdə. Bir də maraqlı cəhətlərindən biri nədir? Kombinin radiatorları mərmərdəndir və gözlə görülən bir radiator yoxdur. Qalxıb göstərəcəm sizə. Evin kombisi. Baxanda nəyə oxşuyur? Heç adamın ağına gəlməz ki, burada kombi olar. Mərmər bir dekor. Amma içi radiator. Qalxdıq ikinci mərtəbəyə, nə gördük? İkinci mərtəbəyə yəni paltar şkafı. Sanuzeli var. Sanuzelə baxaq. Daha doğrusu sanuzeli yox, saunası. Bura saunasıdır ikinci mərtəbənin. Burada yəni şkaflardır, yəni paltaryan maşını, zaplı, hamısını bura yığırlar. Bura moyladırdı. Burada, hörmətli izləyicilərim, Türk hamamı. Türklərin hamamı olur. Ondan. Keçildiyi yortaqlara baxaq. Bura yenə zaldır, dubleksin zalı, yenə çıxış var terasa, baxın qabağında, pərdələr açılır, çıxırsan balkona. Televizorun yeri, mebelin yeri, bura bardır, bar düzəldir burada, kişiyə viskinə ləpə, Red Bull vurursan burada. Keçəyə gələn, başqa taxaları görsədim sizə. Buralar da hamısı şkaflardır. Nə qədər varımızsa, paltar, artıq nəyimiz varsa, pol bəbləsiz, əhqabı şkafları. Sağda yenə var. Şkaflar. Gəlin, baxın. Bütün hər yer şkafdır.
Lüstrun gözəlliyinə baxın dəyərli izləyicilər. Adam heyran eləyir. Ev haqqında çox şey danışmaq olar. Ev öz-özünü tərifləyən bir evdir. Dediyim kimi elə də bir hamda bir-bir evdir. Yəni çox belə deyim ki gördüyüm bir ev deyil. Həqiqətən çox bəyəndim. Çox ləzzət elədi mənə bu ev. Burada əzizləyicilər reallığı mən sizə nə deyim? Bunun sahibi, evin yiyəsi 3 milyona qədər xərc çəkib bu mənzili əmələ gətirmək üçün. Çünki ad və ad sahibsi yormaq istəmirəm. Amma bunu satır real qiymətə, real izləyicilərə, 1 milyon yarıma, 1 milyon yarıma bu mənzil satılır. Gəlin alın, uduzmazsınız. Şəhərin mərkəzi 1000 kvadrat. Yerə gəlmişəm, Kupçada 300 kvadrat qeyd olunub, onu da əvvəldən sizə deyim. Bax, belə bir möhtəşəm mənzildir. Çox sağ olun ki, izlədiniz. Möhtəşəm başqa mənzillərdə görüşərik. Sağ olun, var olun, hələlik.